Yağan güclü yağış ve dolu Oğuzda xeyli fəsad törədib. Rayonda əvvəlcə güclü yağış yağıb, akşama doğru isə yağışı dolu əvəz edib. Yağıntı Yağublu ve Yenikənd kentlerinin arasındaki körpünü uçurub. Sel suları əkin sahələrinə ve fərdi təsərrüfatlara da xeyli ziyan vurub. Biçilmə ərəfəsində olan taxıl zəmiləri de yararsız hala düşüb. Hazırda rayona dəyən ziyanın miqyası araşdırılır. 5 yararsız radələrdə elə bil. Daha elə birdən buluqdandı, bir nərilti, gürültü gəldi. Yağış dənələr, sonra da dolu tökdü, nə təri. Daha nə qaz qaldı, nə hunduşqa qaldı, nə copa qaldı. Qazlarımız adıma apardı, nə qayrımın 100 dənə çolpası bax, suyun üzündə gəldi eləcə. Vəziyyətimiz budur, mən 40 sentimetr, 50 sentimetr məhsul gözləyirdim buradan. Bu da yağışın nəticəsi bu deyir, dolu döyüb tökmək. Əyilməyinə bir gün var idi, yəni hansısa bir variantla pismək olardı. Bu dolunu döyüb tökməyi məhsuldarlığı tərtəmiz məhv elədi. Bu zonadan gəlib, Qəbələdən tutub da belə, haradasa bu yeni kənddir, Yağıflıdır, belə götürəndə topdur, zərrəfdir, belə sənə bu zolağı tərtəmiz tutubdur, götürübdür.